Xəbər verildiyi kimi Gəncə şəhəri İsaq Cəfərov küçəsində yerləşən 5 mərtəbəli yaşayış binasında baş vermiş partlayışla əlaqədar Nazirliyin Gəncə Regional Mərkəzi və Dövlət Yanğına Mühafizə Xidmətinin qüvvələri dərhal əraziyə cəlb olunub. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərkən binanın 4-cü mərtəbəsində yerləşən mənzildə partlayış baş verdiyi və dağıntı yarandığı müəyyən edilib. Əməliyyat şəraitinə uyğun olaraq həyata keçirilmiş operativ xilasetmə əməliyyatı sayəsində dağıntı altından 4 nəfər sağ çıxarılaraq təcili tibbi yardım briqadasına təhvil verilib. Hadisə yerində məlum olmuşdu ki, binanın 4-cü mərtəbəsində partlayış baş verməsi nəticəsində zərər çəkmişlər və vəfat edən şəxslər vardır. Xilas edicilər tərəfindən 4 nəfərin xilas olunaraq adət üzrə təcili tibbi yardım briqadasına təhvil verilmiş, 2 nəfərin cəsədi isə adət üzrə təhvil verilmişdir. Qızım olub, saat 6-7-nin yarısı radələrində olub. Zəng elədi ki, atama nəsə partlayış oldu, üstümüzə şüşə töküldü. Mən də gəldim, maşını sürdüm, gəldim ki, bu vəziyyətdədir. Çıxdım yuxarı, sağ olsun, fövqəladə gəlib, qapını açıblar, çıxardıblar uşaqları. Elə bir ciddi xəsarət olmayıb. 3 dəfə möhkəm şimşət çaxdı, lap möhkəm çaxdı. Hamımız, ailəmiz, bütün hamımız yerində qalxdıq, çıxırışma, hayhuş. 4-cü də daha dəhşət bir şey oldu. İndi bu qazdan oldu, şimşətdən oldu, onu bilənmədik. Buraya uzanmışdım da gördüm, patolog üstümə düşdü. Altında qalmışdı məşin. Partlayış oldu. Partlayış. Qazdan oldu. Evdə neçə nəfər idi? Onu bilmirəm, onu bilmədim. Neçəci mərtəbədə qaldı? 3-cü mərtəbə. Biraz ağrılarım var. Ümumilikdə normal, yəni çox güclü deyil. Mən heç nə gözümü açdım ki, yenə deyirəm, dağıntılar altında ayağında əşyalar var və səsləyirlər, çıxarmağa çalışırlar bizi. 18 oktyabr 2024-cü il tarixdə saat 7 radələrində Abbasər xəstəxanasına 3 nəfər təcili tibbi yardımla xəstə gətirilmişdir. Xəstələrdən biri kişi olmaqla ikisi qadın, kişiyə yardım göstərildi və evə buraxıldı ambulator. Hal-hazırda ki, xəstəmiz vəziyyətləri stabildir. Xəstəxanada müayinə müalicələr davam etdirilir. Hadisə ilə əlaqədar aidiyyatı qurumlar tərəfindən araşdırma aparılır. Könül Kazımova, Nazir Quliyev, İlgiz Əbdülrəhmanlı bugün informasiya proqramı üçün.